Aqrar İnkişaf Könüllülərinin səsinə biləsuvarlı gənclər də səs verdi. Rayonda ali təhsil müəssisələrində aqrar ixtisaslar üzrə təhsil alan 20-yə yaxın biləsuvarlı tələbələr ilə görüş keçirilib. Görüşdə tələbələrin gələcək fəaliyyətləri ilə tanışlıq, aqrar inkişaf könüllülərin fəaliyyətinin öyrənilməsi, onların problem və təklifləri dinlənilib. Kənd Təsərrüfatı Nazirliyinin təşəbbüsü ilə yaradılmış aqrar inkişaf könüllülərinin fəaliyyətinə yaxından dəstək olmaq məqsədi ilə Biləsuvar rayon Dövlət Aqrar İnkişaf Mərkəzində gənclərin maarifləndirilməsi üçün zəruri addımlar atılır. Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Nurəddin Quliyev, Gənclər və İdman İdarəsinin rəisi Akşin Bağırov, Gəncə və Lənkəranda aqrar ixtisaslar üzrə təhsil alan 20-yə yaxın biləsuvarlı tələbənin qarşısında çıxış etdilər. Bildirildi ki, yerli qurumlar aqrar rayon olan Biləsuvarda ixtisaslaşmış kadrların yetişməsi üçün tələbələrə hər zaman dəstək olmağa hazırdır. Dəyirmi masada fikir bildirən gənclər aqrar sahənin gələcəyində hər tərəfli inkişafının təmini üçün bütün bilik və bacarıqlarını əsirgəməyəcəklərini vurguladılar. Bu görüşdə bizim məqsədimiz odur ki, aqrar sahədə ixtisaslaşmış, güclü mütəxəssislər yetişdirmək və bu sahəyə digər insanların da meyil etməsini, bu sahəyə marağın daha da artırılmasını təşkil etməkdir. Aqrar Universitetində bir neçə il əvvəl tələbə sayından indi olan tələbə sayına bir fakt kimi göstərsək, məncə bu kifayət eləyər. Bu sahəyə göstərilən diqqət nəticəsində inkişaf eləmiş standartlara uyğun olan bizim təhsil sistemimizin olması nəticəsində öz sözünü demiş, tələbələr qazanacaq aqrar sahə. Mən də balıqçılıq təsərrüfatı ixtisası üzrə təhsil alıram. Bu oxuduğum müddət ərzində çalışacağım ki, ixtisasıma, peşəmə yiyələnim. Biz gənc kimi Biləsuvarda bu ixtisasın, yəni balıqçılıq ixtisasının inkişaf etdirilməsində öz töhfələrimi verim. Müəssisələr də baytarlıq, bitkiçilik sahəsində ixtisaslı, dünya görüşlü və savadlı kadrlara böyük ehtiyacın olduğunu bildirirlər. Bugün rayonda olan 20 baytarlıq sahəsindən 10-unda demək olar ki, kadr çatışmamazlığı var və mən bugünkü bu gəncləri görüb belə qənaətə gəlirəm ki, artıq bizim sabahki günkü potensial kadrlarımız olacaq. Gənclərə tövsiyəm odur ki, təhsillərində demək ki, möhkəm olsunlar, təhsil, müvəffəqiyyətli təhsil davam elətdirsinlər. Tədbirin sonunda aqrar təhsilin təbliği sayəsində fəaliyyətinə görə bir qrup tələbəyə Biləsuvar rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin diplomları təqdim olunub. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.